Hər kəsə salam. Bugünkü videoda OTK 20 sınaq toplusundan 19-cu sınağın izahına baxacağıq. Keçək tapşırıqların izahına. Birinci sualda ifadənin qiymətini tapmaq tələb olunur. Bu ifadənin qiymətini hesablamaq üçün ilk öncə dövrü onluq kəsirləri adi kəsir şəklində yazaq. 0 tam dövrdə 1, 9-da 1-ə bərabərdir. 0 tam dövrdə 2 isə 9-da 2-yə bərabər olur. Onda 1 üstəgəlinsin 1 böl 9'da 1 və 1 üstəgəlinsin 1 böl 9'da 2 kimi yaza bilərik. 1 böl 9'da 1 9'un özünə bərabərdir. 1 böl 9'da 2 isə 9 böl 2'yə bərabərdir. Yəni 4,5'ə. Cavab onda olur 10 vurulsun 5,5 55. C variantı. İkinci sual. Əbu və Əkobun cəmini hesablamaq tələb olunur. Bu tipli sualları həll etmək üçün verilən ədədlərdən ən böyük ortaq böləni çıxardaq. 24 və 30'un hər ikisində ortaq bölən 6'dır. Onda biz bu ifadəni belə yaza bilərik. 6 vurulsun Əbob 4, 5. Üstəgəl 6 vurulsun Əkob 4, 5. 4 və 5 qarşılıqlı sadə ədədlərdir. Onların əbobu 1-ə bərabər olur. Əkobu isə onların hansına bərabər olur. Cavab olur 6 üstəgəlinsin 120, 126. D variantı. D variantı. Üçüncü sual. Bu tipli misalları həll etmək üçün ilk öncə köklü ifadənin tam hissəsini tapmalıyıq. 2 tam kökdə 3'ü kök altında 4 vurulsun 3 kimi yazaq. Yəni 2'ni kökün altına salaq. Bu olacaq kök altında 12. Kök altında 12'dən təqribən 3 tam nə qədərsə çıxır. Çünki kökdə 12'dən qabaq kökdə 9 var və onun da tam hissəsi 3'ə bərabərdir. Daha sonra A ədədini yenə də yazaq. 5 üstəgəlinsin 3 tam neçə? Cavab olacaq 8 tam neçə? Deməli, bu ədədin tam hissəsi 8'ə bərabər olur. Dördüncü sual. Dördüncü sual həll etmək üçün surətdə 3 tam %24'ü mötərizə xaricinə çıxardaq. Qalır 3 çıxılsın 1. Məxrəcdə isə 9'u 3'ün kvadratı şəklində yazaq və bunu həll edək. Məxrəcdə 3 üstündə 2 üstündə 12 əslində 3 üstündə 24 deməkdir. Çünki bu iki ədədin hasilini tapırıq. 3 üstündə 24. Surətdəki 3 üstündə 24 ilə məxrəcdəki 3 üstündə 24 gedir və yerdə sadəcə 3 çıxılsın 1, yəni 2 qalır. Cavab Y variantı. 5-ci sualda çoxhədlinin dərəcəsini tapmaq tələb olunur. Çoxhədlinin dərəcəsini tapmaq üçün onu təşkil edən bir hədlərin içərisində dərəcəsi ən böyük olanı seçməliyik. Birinci bir hədlin dərəcəsi 3'ə bərabərdir. İkinci bir hədlidə 2'yə, üçüncüdə 3'ə, dördüncüdə isə 5'ə bərabər olur. Deməli, bu çoxhədlinin dərəcəsi 5'ə bərabər olur. 6-cı sual. Bucaq B 50 dərəcə, bucaq BC-də 120 dərəcə, bucaq AYF 140 dərəcə olarsa, bucaq BAE-ni tapın. Bunu həll etmək üçün paralel olan xətləri uzadaq. Belə. Bu hissəyə baxsaq, 120 dərəcə ona qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir. Deməli, bu bucaq 70 dərəcə olacaq. Uyğun olaraq bu bucaq ilə bu bucaq uyğun bucaqlardır. Ona görə də burada 70 dərəcədir. Daha sonra bu 140 dərəcəli bucağın qonşu bucağı 40 dərəcə olacaq və yenə eyni qayda ilə bu 70 dərəcəli bucaq 40 ilə x-in cəminə bərabər olur. Deməli, x 30 dərəcədir. Cavab C variantı. 7-ci sualda ifadənin qiymətini tapmaq tələb olunur. Bu ifadənin qiymətini hesablamaq üçün mötərizənin içərisindəki ifadəni ortaq məxrəcə gətirək. Bunun üçün birinci kəsin hər tərəfini kökdə 2'yə vurmalıyıq. İkinci kəsin hər tərəfini isə kökdə 5'ə vurmaq lazımdır.
Birinci kəsin surətində 2, məxrəcində kökdə 10 olacaq. İkinci kəsin surətində 5, məxrəcində kök altında 10 olur. Bunu hesablasaq, cavab -3 bölünsün kök altında 10 alınır. Bu mötərizənin içərisindəki ifadənin qiymətidir və bu ifadəni də ayrılıqda kökdə 40-a vurmaq lazımdır. Bunlar ixtisar olunacaq, qalır kökdə 4. Kökdə 4-dən 2 çıxır, 2-ni 3-ə vursaq 6, buradakı mənfini nəzərə alsaq, -6 olacaq. 8-ci sual. 40 ədədinin 70% hansı ədədin 80%-nə bərabərdir? 40 ədədinin 70% hansı ədədin 80%-nə bərabərdir? Bu ifadəni hesablayaq. X bərabərdir 40 vurulsun 7 bölünsün 8. Cavab olur 35. 9-cu sual. MB B-nə bərabərdir, NC SK-yə bərabər olarsa, bucaq MNK-nı tapın. Gəlin əvvəlcə bucaqları işarələyək. Bura alfadsa, burada alfa olur. Çünki bərabər yanlı 3 bucaqdır. Bura betadsa, burada beta olur. Bu da bərabər yanlı 3 bucaqdır. Paraleloqramın öz bucaqlarını isə X və Y ilə işarə eləyək. 2 dənə 3 bucağın daxili bucaqlarının cəmi 360 dərəcəyə bərabər olacaq. Gəlin bunu hesablayaq. X üstəgəl 2 alfa üstəgəl Y üstəgəl 2 beta bərabərdir 360. X üstəgəl Y-in 180 olduğunu bilirik. Çünki paraleloqramın bir tərəfinə bitişik bucaqların cəmi 180 dərəcədir. Onda 2 alfa üstəgəlin 2 beta 180-ə bərabər olacaq. Alfa üstəgəl beta isə 90-a bərabər olur. Alfa üstəgəl beta 90-a bərabərdirsə, onda bucaq MNK da 90-a bərabərdir. Çünki bu açıq bucaqdır. Əgər alfa ilə betanın cəmi 90-dırsa, onda ortadakı bucaq da 90 dərəcə olmalıdır. Cavab B variantı. Tənliyi həll edin. Bu ifadəni kəsirdən azad etmək üçün məxrəcləri əkoba vuraq. 4 və 5-in əkobu 20-dir. Hər tərəfi 20-yə vuraq. Birinci kəsi 20-yə vursaq, bunlar ixtisar gedəcək. 5 vurulsun 3x üstəgəl 2 qalır. İkinci kəsi 20-yə vursaq, ixtisar gedəcək və burada 4 qalacaq. Yəni 4 vurulsun, x çıxılsın 7. Bərabərliyin sağ tərəfini 20-yə vurmaq lazımdır. Onda bu olur 60. Bu tənliyi hesablayaq. 15x üstəgəlinsin 10. Çıxılsın 4x üstəgəl 28. Bərabərdir 60. 15x çıx 4x 11x-ə bərabərdir. 10 üstəgəl 28, 38-ə bərabər olur. 11x bərabərdir 22-yə, x də bərabər olur 2-yə. Cavab C variantı. 11-ci sual. Bir zər atıldıqda düşən xalın 5-dən kiçik olması hadisəsinin ehtimalı. Biz bilirik ki, bir zəri atanda mümkün halların sayı 6-dır. Çünki bir zərin 6 üzü var. Və zərin üzərindəki rəqəmlər 1-dən 6-ya qədər düzülüb. 5-dən kiçik olma ehtimalı 1, 2, 3 və 4 düşərsə şərt ödənəcək. Yəni, xal 5-dən kiçik olacaq. Deməli, 4 əlverişli hal var. Bunu ixtisar eləsək, 3-də 2. Ehtimal 3-də 2-yə bərabər olur. 12-ci sual. Tapşırığın birinci hissəsindəki bu ifadəni tənasüb kimi vuraq. A üstəgəl B bərabərdir 4A-ya, B bərabərdir 3A-ya. İkinci hissəsini hesablayaq. B-nin yerinə 3A yazaq. 3A çıx A bölünsün A bərabərdir 2A bölünsün A-ya. Yəni 2-yə bərabər olur. Cavab B variantı. 13-cü sual. Modullu bərabərsizlikləri həll etmək üçün misalı 2 cür yazacağıq. X çıx 1 kiçikdir 5. Bir də modulun içərisini mənfi nəzərdə saxlayıb x çıx 1-i böyükdür mənfi 5 yazaq. X kiçikdir 6-dan, x böyükdür mənfi 4-dən. Ədəd oxunda bunu qeyd eləyək. Mənfi 4 6 nöqtəsi, mənfi 4-dən böyük, 6-dan kiçik. Və bizim cavabımız bu kəsişmə olacaq. Yəni,
-4, 6. Tam ədədlərin cəmini soruşur. -3, -2, -1, 0, 1, 2, 3, 4, 5. -3-dən müsbət 3-ə cəm 0 eləyir. 4 ilə 5-in cəmi 9. 13B variantı. 14-cü sual. Tənliklər sisteminin sonsuz sayda həlli olarsa, A + B cəmini tapın. Tənliklər sisteminin sonsuz sayda həlli olması üçün əmsalların nisbəti bərabər olmalıdır. Yəni, x-in əmsalı ilə bu x-in əmsalı, y-in əmsalı burada -1-dir, burada b + 2-dir. Burada 4, burada -4, bunlar nisbəti bir-birinə bərabər olmalıdır. Gəlin yazaq. A + 1 bölünsün 3 bərabərdir. -1 bölünsün b + 2-yə, o da bərabərdir 4 bölünsün -4-ə. Yəni -1-ə. A + 1 bərabərdir -3-ə, A bərabər olur -4-ə. B + 2 bərabərdir -1 böl -1, 1-ə, B bərabər olur -1-ə. A + B cəmi -4 + -1, cavab olur -5. C variantı. 15-ci sual. AB BC-yə perpendikulyardır, BC CD-yə perpendikulyardır. AB 5, BC və CD 15 olarsa, AD-ni tapın. BC-ni paralel olaraq bura köçürdək. AB-ni isə paralel olaraq bura köçürdək. Bura olacaq 15, bura olacaq 5. Daha sonra isə AD-ni tapmaq tələb olunur. AD-ni tapmaq üçün buradan belə bir xətt çəkək və burada düzbucaqlı üçbucaq əmələ gəlir. 1 kateti 15-dir. 1 kateti isə 15 + 5, 20-dir. AD-ni tapmaq üçün katetlərin kvadratları cəminin kökün altına salmaq lazımdır. Bunu hesablasaq, kök altında 225 + 400, kök altında 625, cavab 25. A variantı. 16-cı sual. A 2 - 3 nöqtəsindən keçən və tənliyi ilə verilən düz xəttin bucaq əmsalını tapın. A nöqtəsinin x-i 2-yə, y-i -3-ə bərabərdir. Aparıb x və y-i yerinə qoyub yazaq. A vurulsun 2, çıxılsın 4 vurulsun -3, çıxılsın 16, bərabərdir 0. 2A + 12 çıx 16, bərabərdir 0. 2A çıx 4 bərabərdir 0. 2A bərabərdir 4. A bərabərdir 2 olur. Tənliyi yenidən yazaq. 2x çıxılsın 4y çıxılsın 16 bərabərdir 0. 4y bərabərdir 2x çıxılsın 16. Hər tərəfi 4-ə bölək, y bərabərdir 0,5x çıxılsın 4. Bizdən düz xəttin bucaq əmsalını, yəni x-in əmsalını soruşur. Cavab olur 0,5. 17-ci sual. Ay ərzində kinoteatrda göstərilmiş filmlərin statistikası dairəvi diaqramla verilmişdir. Komediya filmlərinin sayı fantastik filmlərin sayından 15 vahid çox olarsa, dedektiv filmlərinin sayını tapın. İlk öncə fantastik filmlərin hansı dərəcə olduğunu tapaq. Diaqramın hansı dərəcəsini təşkil etdiyini tapaq. 100, 120, 220 və 50, 270. 270 + x bərabər olur 360-a. Buradan x bərabər olur 90-a. Onda bura olur 90. İndi isə fantastik və komediya filmlərinin ümumi diaqramın hansı hissəsini təşkil etdiyini tapmalıyıq. Fantastik film 90 böl 360, 4də 1 hissəsini təşkil edir. Komediya filmi isə 120 bölünsün 360, 3də 1 hissəsini təşkil edir. Ümumi filmlərin sayını x ilə işarə eləsək, onda bu komediya filmi ilə fantastik filmlərin fərqi 15-ə bərabər olur. Yəni 3də 1x çıxılsın 4də 1x bərabərdir 15 olur. Bu ifadəni hesablayaq. Ortaq məxrəc 12-dir. Birinci kəsiri 4-ə, ikinci kəsiri 3-ə vururuq.
X bölünsün 12 bərabərdir 15-ə, X də bərabərdir 180-ə. Bizdən dedektiv filmlərin sayını soruşur. Dedektiv filmləri dərəcə 100 verilib. Deməli 100-ü bölürük 360-a. 36-da 10 hissəsini təşkil edir. Ümumi filmlərin sayını. Biz də ümumi filmlərin sayını 180 tapdıq. Deməli bu ifadəni 180-ə vursaq, dedektiv filmlərin sayını taparıq. 5, 5-i 10-a vururuq, cavab olur 50. 18-ci sual. 18-ci sualda ifadənin qiymətini tapmaq tələb olunur. Bunun üçün x-i mötərizənin içərisindəki dəyişənlərə vurub yazaq. xy üstəgəl xz çıx xz üstəgəl zy bölünsün. Aşağıda isə ortaq vuruğu mötərizə xaricinə çıxardaq. X üstəgəl z. İkinci hissədən y-i çıxardaq. X üstəgəl z. xz çıxılsın xz 0 qalır. Yuxarıda qalan ifadədən y-i çıxardaq. X üstəgəl z. Aşağıda da x üstəgəl z ortaqdır. X üstəgəl z ixtisar olunur. Qalır y bölünsün x üstəgəl y. Y-in 18 olduğunu bilirik. X ilə y-in cəmi isə 42 üstəgəl 18 60-a bərabər olur. Hər tərəfi 6-ya bölək. 10-da 3. Cavab olur 0,3. Tam səthin sahəsi yan səthin sahəsindən 72 kvadrat santimetr çox olan kubun həcmini tapın. Bir üzün sahəsi a kvadratıdır. Kubun 6 üzü var. Deməli tam səthin sahəsi 6a kvadrat olacaq. Yan səthin sahəsi isə 4a kvadrat olacaq. 6 üzdən 2 üzü çıxsaq 4 dənə yan üzü var. Və bu ifadənin qiyməti 72-yə bərabərdir. 2a kvadratı bərabərdir 72-yə. A kvadratı bərabərdir 36. A da bərabərdir 6-ya. Kubun həcmini soruşur. Kubun həcmini tapmaq üçün A kubu düsturundan istifadə edirik. 6-nın kubu 216 olacaq. Xarici bucağı 70 dərəcə olan bərabəryanlı üçbucağın ən kiçik daxili bucağının dərəcə ölçüsünü tapın. Bir dənə bərabəryanlı üçbucaq çəkək. Xarici bucağı 70 dərəcədir. Əgər üçbucağın oturacağına bitişi xarici bucağı 70 dərəcədirsə, üçbucağın bir daxili bucağı 140 olur. Bərabəryanlı olduğu üçün digər daxili bucaqda 140 olur və belə bir üçbucaq mövcud ola bilməz. Deməli 70 dərəcə təpə bucağa aiddir. Daxili bucaq olur 140. Oturacağı bitişi bucaqlar isə 35 dərəcə olur. Üçbucağın ən kiçik daxili bucağın dərəcə ölçüsü 35 dərəcə olacaq. 21-ci sual. Tənliyinin kökləri olan x1 və x2 ədədləri üçün bu ifadə doğru olarsa A-nı tapın. İlk öncə bu ifadəni sadələşdirək. x2-ni sağ tərəfə vurub yenidən yazaq. x2 vurulsun 1 üstəgəl x1 bərabərdir 4-ə. x2 üstəgəl x1 vur x2 bərabərdir 4-ə. Tənliyə baxsaq görərik ki, köklərin hasili 6-ya bərabərdir. x2 üstəgəl 6 bərabərdir 4. x2 bərabər olur -2-yə. Bizdən A-nı soruşur. x2 -2 isə x1 olacaq -3. Çünki bunların hasili müsbət 6-ya bərabərdir. A isə bu köklərin cəminin əks qiymətinə bərabərdir. Köklərin cəmi -5-dir və -5 -A-ya bərabərdir. Deməli A 5-ə bərabər olacaq. 22-ci sual. Funksiyanın qrafiki ordinat oxunun 0,7 nöqtəsində kəsir. Parabolanın simmetriya oxunun tənliyini yazın. Funksiyanın qrafiki ordinat oxunun 0,7 nöqtəsində kəsir. Deməli x-in yerinə 0 yazsaq 7 qiymətini alarıq. X-in yerinə 0 yazsaq yerdə sadəcə A üstəgəl 3 qalır. Bu ifadəni 7-yə bərabər edib A-nı 4 tapırıq. Onda fx funksiyası x kvadratı üstəgəl 4x üstəgəl 7 şəklində olur. Simmetriya oxunun tənliyi isə x bərabərdir -b bölünsün 2a ilə hesablanır.
Mənfi B4'dür. A isə 1'ə bərabərdir. Deməli, simmetriya oxunun tənliyi mənfi 2 olacaq. 23-cü sual. DY qövsünün dərəcə ölçüsü BC qövsünün dərəcə ölçüsünün 25%-dir. Bucaq A 45 dərəcə olarsa, BDC bucağının dərəcə ölçüsünü tapın. Bucaq A 45 dərəcəyə bərabərdir və bu qövsün dərəcə ölçüsü bu qövsün dərəcə ölçüsünün 25%-dir. Yəni 4/1 hissəsidir. Biz bura x yazsaq, bura 4x olacaq. Və belə bir düstur var ki, bucaq A bu böyük qövs ilə kiçik qövsün fərqinin yarısına bərabərdir. 4x çıx x böl 2 bərabərdir 45-ə. 3x bərabərdir 90-a, x bərabər olur 30-a. Bizdən bucaq BDC-ni soruşur. X 30-dursa, deməli bu qövs olacaq 120 dərəcə. BDC bucağı isə daxilə çəkilən bucaq olduğuna görə 120-nin yarısına bərabər olur. Yəni 60 dərəcəyə. 24-cü sual. A və B çoxluqları üçün bu ifadələr doğru olarsa, NB-ni tapın. Çoxluq məsələlərini həll etmək üçün Venn diaqramı təsvir eləyək. A və B çoxluğu. A-nın B-dən fərqi x, kəsişmə y, B-nin A-dan fərqi z olsun. Bura fikir verək. A ilə B-nin birləşməsi 30-dur. A ilə B-nin birləşməsi x üstəgəl y üstəgəl z-ə bərabərdir. Bu olur 30. İndi bu dəyişənləri bu bərabərlikdə yerinə yazaq. A-nın B-dən fərqi x böl 2 bərabərdir. Kəsişmə böl 5 bərabərdir. B-nin A-dan fərqi z bölünsün 3. Bunlara 1k desək, onda x olur 2k, y olur 5k və z olur 3k. 2, 5 və 3k'nın cəmi olur 10k. 10k bərabərdir 30, k bərabərdir 3 olur. B-dəki elementlərin sayı y üstəgəl z-ə bərabərdir. Y ilə z-in cəmi 8k'dır. K-nın yerinə 3 yazsaq, onda NB 8 vurulsun 3, 24-ə bərabər olacaq. ABC üçbucağında AD 12, DC 3 olarsa, bu ifadənin qiymətini tapın. Ümumiyyətlə, üçbucağın sahəsini hesablamaq üçün tərəf varsa, bizə bir dənə hündürlük lazımdır. Buna görə B-dən bir hündürlük çəkək. Bu hündürlük həm ABD üçbucağının, həm BDC üçbucağının, həm də ABC üçbucağının hündürlüyüdür. İndi sahələrin qiymətini hesablayıb bu ifadədə yerinə yazaq. S üçbucaq ABD bərabərdir 2/1 vurulsun. ABD-nin tərəfi 12-dir, hündürlüyü olsun h. Bunun sahəsi olur 6h. S üçbucaq BDC bərabərdir 2/1 vurulsun. BDC-nin tərəfi 3-dür, hündürlüyü h-dır. 1/5h. S üçbucaq ABC isə bərabərdir 2/1 vurulsun. Ümumi ABC-də AC tərəfi 15-dir, hündürlüyü isə h-dır. 7/5h. S üçbucaq ABD, yəni 6h çıxılsın BDC 1/5h bölünsün S üçbucaq ABC 7/5h. 6 çıxılsın 1/5 4/5h bölünsün 7/5. Hər tərəfi 15-ə bölsək 5-də 3 cavab olur 0/6.